İyulun 25-də Sərhədçi Olimpiya İdman Mərkəzində Filanın prezidenti Nenad Lalovçin iştirakı ilə Qızıl Grand Prix beynəlxalq turnirinin final mərhələsində həsr olunan mətbuat konferansı keçirilib. Azərtaç xəbər verir ki, mətbuat konferansında Filanın prezidenti Nenad Lalovçin 2 il əvvəl Azərbaycana son səfərindən sonra ölkəmizin xüsusən paytaxt Bakının sürətlə inkişaf etdiyini bildirib. O deyib ki, paytaxtınızda çox yeniliklərin şahidi oldum. Ölkənizin inkişafına, Azərbaycan güləşinin inkişafına bənzədirəm. Bugün sizin idmana bağlılığınız, maliyyə dayaqlarınız, federasiyanızın inkişafı göz qarşısındadır. Azərbaycanda olmağımızdan şadıq. Finlandiyada keçirilən Avropa çempionatında püşkün xüsusi qaydada atılmasına münasibət bildirən Nenad Lalovic deyib ki, yeni qaydada atılan püşkdən heç kim narazı qalmır. İstər fila, istər hakimlər, istərsə də məşqçilər arasında tam şəffaflığı təmin etmək üçün belə etdik. Azərbaycan Güləş Federasiyasının birinci vitse-prezidenti FILA İcraiyyə Komitəsinin üzvü Namiq Əliyev Qızıl Grand Prix turnirinin final mərhələsində dünyanın ən güclü idmançılarının iştirak etdiyini deyib. Yarışda il ərzində keçirilən 3 Grand Prix-nin qalibləri Olimpiya, Dünya və Avropa çempionatları mübarizə aparırlar. Namiq Əliyev bildirib ki, aparıcı güləşçilərimiz zədəli olduğuna görə yarışda orta tərkibli yığma komandamız mübarizə aparır. Bu yarışın nəticələrinə əsasən qarşıdan gələn dünya çempionatında müəyyən çəki dərəcələrində iştirak edəcək güləşçilər müəyyənləşəcək. Sevinç İskəndərova, Məhərrəm Əlioğlu, Elmin Laçınov, Azərtac.